Bunların xəstəliyi və budur. Dırnaq arası böyük Ermənistan. Onu bədbəxt edən və budur. Mühtərəm cənab prezident, cənab Ali Başkomanda, Xan kəndin şəhəri komendantı, onun sülalları Səfərov. Salam. Sağ ol. Da Azərbaycan xalqına qarşı tarixin ən qanlı soyqırımlarından birini törədib. Bu soyqırımın nəticəsində 613 dinç sakin qətlə yetirilib. Xocalı şəhəri 2023-cü il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda keçirdiyi lokal xarakterli antiterror tədbirləri nəticəsində separatçılardan təmizlənib. Bu şəhərdə Azərbaycan bayrağının dalğalanması Xocalı faciəsi qurbanlarının qanının yerdə qalmadığını bir daha nümayiş etdirdi.
işğal olunduqdan sonra qala dağıntılara məruz qalıb. Bu il sentyabrın 19-u 20-sində Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirlərindən sonra Əsgəran qalası separatçılardan azad edilib. Prezident İlham Əliyev oktyabrın 15-də Xocavənd şəhərində Azərbaycanın dövlət bayrağını ucaldıb. Sonra dövlətimizin başçısı şəhər ərazisinə baxış keçirdi. Qeyd edək ki, Xocavənd şəhəri 1992-ci il oktyabrın 2-sində Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilib. Şəhər 2023-cü il sentyabrın 19-u 20-sində Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirlərindən sonra separatçılardan təmizlənib. Prezident İlham Əliyev oktyabrın 15-də Xocalı rayonunun Əsgəran qəsəbəsində Azərbaycanın dövlət bayrağını ucaldıb. Sonra dövlətimizin başçısı qəsəbə ərazisinə baxış keçirdi. Qeyd edək ki, Əsgəran qəsəbəsi 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunub. Qəsəbə 2023-cü il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirləri nəticəsində separatçılardan təmizlənib.